Salam əziz izləyicilər. Bugün biz Binə qəsəbəsində, Binə Atçılıqda əsas yola yaxın paket kupça 4 otaqlı 150 kvadratlıq bir evimizin çəkilişinə gəlmişik. Bu evimizin çöl görünüşüdür gördüyünüz kimi. Evimiz 5 sot torpaq sahəsində yerləşir. Bura evimizin besetkası, bura sanitar qovşağıdır. Evimizin hər tərəfində keçməyə yeri var. Bu kombisi nəzərdə tutulur. Çəni 5 sotun içindədir. Avtomatik darvazadır. Bu isə evimizin yan hissəsidir gördüyünüz kimi. Arxasında 4 tərəfinə keçməyə yer var. İndi isə sizi evin içərisində tanış edirəm. Evimiz 6 daş kürsüdə 150 kvadratlıq paket kupça bir evdir. Bu evimizin koridorudur. Yer istipoldur. Girən kimi solda evimizin belə bir zalı var. Listurlarına kimi qoyulub. Burası isə TV stendidir. Atapleniyaların yerindədir. Burası evimizin kuxnasıdır. Geniş bir kuxnası var. Buranın da yeri istipoldur. Bu evimizin bir dənə yataq otağıdır. Bu evimizin ikinci yataq otağıdır. Geniş bir yataq otağıdır. Burası üçüncü yataq otağıdır. Burası evimizin sanitar sanucu qovşağıdır. Buranın da yeri istipoldur. Hörmətli izləyicilər, bu evimiz 178 min manata satışa çıxarılıb. Real alıcılar olsa, real da endirim olunacaq.